Bugünkü forum haqqında onu qeyd eləmək yerinə düşər ki, həqiqətən də möhtəşəm bir forum oldu. Düşünürəm ki, bu forum hər il keçirilməlidir və bu forumun auditoriyası daha geniş olmalıdır. Bugünkü forumda müxtəlif keyslərə toxunuldu. Həqiqətən də bu keyslər inkişaf etmiş bir çox ölkələrdə olan mövzulardan irəli gələn keyslər idi və bizim bizneslərimiz üçün çox möhtəşəm bir case olduğunu düşünürəm və ümid edirəm ki, bu keyslərin irəliyə doğru daha da bir çox siyasını artırmaq mümkün olacaqdır.